Ermənistan parlamentinin hakim mülkü müqavilə fraksiyasının deputatları Rusiya sərhədçilərinin İravanın Zvarnots havalimanında fəaliyyət göstərməklərindən narahatdılar. Bu barədə fraksiyanın katibi Artur Avanisyan bildirib. Bu məsələ həm bizi, həm də cəmiyyəti narahat edir. Partiyamızın daxilində müzakirələr gedir. Hələ ki bir qərar yoxdur, deyə o bildirib. Deputat Vladimir Vardanyan isə ölkənin hava sərhədlərini Ermənistan qüvvələrinin qorumalı olduğunu deyib. Qeyd edək ki, bu yaxınlarda Ermənistan parlamentinin sədri Alen Simonyan bəyan edib ki, Rus sərhədçiləri Zvarnots havalimanını tərk etməlidirlər.